hamı bilir ki, boksiya Bakıda əla tutur. Bəs bölgələrdə necə? İndi Gəncədə. Gedək görək gəncəllər boksiya haqqında nə fikirləşirlər. Salam. Salam. Şükürdür. Çox sağ olun. Ən çox istifadə elədiyiniz mobil operatör hansıdır? Baksel. Və səndən nə baş verdi? Baksel istifadə elədi. Sərfəli olduğuna görə daha doğrusu. Sərfəli olduğunu nədən bildin? Facebook-un pulsuz istifadə edirsən. Aha. Yani, əlaqə sağlardırsa, yəni adım istəyir ki, daha sərfəlidir. Xoşum gəldi səndə. Bakselin doğma cin tarifi. Bölgələri üzrə ən sərfəli tarifdir. Bir dəqiqəsi, iki qəpikdir. Əhatə dairəsi necədir? Danışanda ara kəsilmək falan belə şeylər olmur ki? Razıyıq şükür. Təbii ki, razıyıq. Baksiyeldən hətta qardaşım da, atam da, qohum əqrəbə də işlədir. Sizdə necədir vəziyyət? Sərfəli olduğuna görə baksiyeldən istifadə edirəm. Çox razıyam. Şəbəkə problemi yalır. Ümumiyyətlə, istəyən sərfimdir. Onda baksiyelin işçilərinə də elə olur. İstək, Dilarə, Əziz bilirlər ki, baksiyel olduqca güclüdür. Və çox sərfəlidir. Bəs siz necə? Sınamağa hazırsınız? Onu da bizi gözləyin. Çünki boksiyel sizə daha yaxın gəlir. Təşəkkür edirəm sizə. Boksiyel, daha yaxın olaq.